Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda Bakı-Sumqayıt sürət qatarının Xırdalan stansiyasının yanında yeni tikili tam yaşayışlı 6 mərtəbəli apartman tipli binada aşağı mərtəbədə ümumi sahəsi 58 kvadrat metrdən ibarət satış hüququ bizdə olan kupçalı, 2 otağa düzəlmə, əşyalı satılan bir mənzil çəkib təqdim edirik. Dəyərli izləyicilər, öncədən deyim ki, mənzildə gördüyünüz, baxın, bu əşyadır, bir də ki bu güzgülü şkafdır. Bunların mənəvi dəyəri olduğuna görə real alıcıya biz onu izah edəcəyik. O ev sahibi tərəfindən götürüləcəkdir. Mənzilin sizə qonaq otağı zalını təqdim edirik. Gözəl bir mənzildir. Yeni təmirlidir. Yəni təmirdən sonra cəmi 3 ay yaşayış olunub və ev sahibinə bir qədər belə deyək də, pul ehtiyacı olduğu üçün satır. Mətbəxlə qonaq otağı zalında plastik şəbəkəli kəsmə var. Hər iki otaqda kondisioner var. Nəzərinizə çatdıraq. Baxın, baxın, bu hissədə mətbəx mebeli yığılmışdır. Dəyərli izləyicilər, metlaq qranit plastiklər istipoldur. Buranın da pəncərəsi vardır. Mənzildə eyvana keçid burdandır. Gözəl bir eyvanı var. Plastiklə bağlanılmışdır. Kombin aparatı, qaz sayğacı vardır. Lifti, qazı, suyu, işığı fasiləsizdir. Çox gözəl bir təklifdir. Dəhlizindən təqdimata davam edirik hal-hazırda, dəyərli izləyicilər. Mənzilin dəhlizidir. Gözəl bir dəhlizdir. Giriş qapısıdır. Metlaq qranitdir. Burada da istipoldur. Belə bir tavanında gözəl bir belə bir asma tavan vardır. Dartma tavandır daha doğrusu. Gəlin sizə təqdim edək sanitar qovşağını. Ümumi sanitar qovşaqdır. Çox zövqlü yığılmışdır. Görürsünüz, ümumi sanitar qovşaq. Bütün burada aksesuarlar var. Hazır köçəşə bir mənzildir. Mənzil istəsəniz kirayə də verə bilərsiniz və sizə mənzildə yataq otağını təqdim edirəm. Bura mənzilin yataq otağıdır, dəyərli izləyicilər. Burada gördüyünüz əşyalar saxlanılacaqdır. Eyvana keçid həm mənzilin mətbəxindən, həm də yataq otağındandır. Burada da kondisioner vardır. Qiymət ala qiymət təyin edilmişdir. Ciddi real alıcıya gün istənilən vaxtda mənzili göstərə bilirik. Əgər sizin Xırdalan hazırda satlıq əmlakınız varsa, mənzil alıb satmaq istəyirsə, alıq-satış işlərimizə etibar edə bilərsiniz. Bizi izləməyə davam edin. Təşəkkür edirik. Sağ olun.